Amerika Birleşmiş Ştatlarının prezidenti Joe Biden video konferans zamanı müttəfiqlərə bildirib ki, Rusiya Ukraynaya fevralın 16-sında hücum edə bilər. Bu iddia ilə Politika nəşri çıxış edib. Sözü gedən görüşdə Britaniya, İtaliya, Almanya, Polşa, Rumuniya liderləri, o cümlədən NATO-nun baş katibi iştirak edib. Nəşrin yazdığına görə Washington bildirib ki, Rusiyanın hücumu həm raket zərbəsi, həm də kiber hücum ola bilər.